Bax, görürsünüzmü? Maşallah. Allah sən var eləsin. Xoş gəlmisən Fünha. Gələn ay bir daha varırız. Elnarə xanım, Allah sizə can sağlığı versin, ömür versin. Siz bizi hara dəvət edirsinizsə edin. Biz ora böyük məmnuniyyətlə gəlirik. Və bizə fəxirdir ki, yəni siz gör neçə illərin sənətkarısınız. Bizim bu sənətdə ürəkdən bir... Mən deyərdim ki, bizim bacımız həqiqətən. Qaydım qardaşımın, adı tacı başımın. Nə güzəl gündür bugün, qırsı boynundaşın. Qaydım qardaşımın, adı tacı başımın. Nə güzəl gündür bugün, qırsı boynundaşın. Ne güzel gündü bu.